Kanalımızın əziz və dəyərli izləyiciləri, xəbərləri sizlər üçün səsləndiririk. Zəhmətimizi dəyərləndirərək kanalımıza abunə olub bəyənməyinizi xahiş edirik. Öncədən hər birinizə minnətdarıq. Cəbhədən xəbər var. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pilimiyyatlardan da istifadə etməklə sutk ərzində atəşkəs rejimini 32 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumata görə, Ermənistan Respublikası Berdin rayonu Aypiqar, Moseskeyx və Çinari kəndlərində yerləşən mövqelərdən Tovuz rayonu Əlibəyli, Ağdam, Xoxənəbi və Əsri, Cırdaxan kəndlərində Çəmbərək rayonu Cil kəndində yerləşən mövqelərdən Gedəbəy rayonu ərazisindəki Aslı yüksəklərdə yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonu işğal altında olan Göyar, Çiləbürt, Ağdam rayonu Yusifcanlı, Füzuli rayonu Qaraxanbəyli, Qorqon, Horadiz, Cəbrayıl rayonu Mehdili kəndləri yaxınlığında həmçinin Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki Aslı yüksəklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Azərbaycan Respublikası Baş Prokurorluğu Ermənistan 2 zabitini beynəlxalq axtarışa verdikdən sonra işğalçı ölkənin siyasi dairələri ölkəmizə qarşı müxtəlif hədiyanlar yağdırmaqda davam edir. Erməni saytlarının yaydığı məlumata görə, Golos Armeniya neşrində Marina Qırqoryan adlı şərhçi öz məqaləsində erməni ictimaiyyətinin bəzi üzdə dırnaq qondarma arzularını çatdırıb. Azərbaycan tərəfinin haqlı beynəlxalq axtarış elanına cavab olaraq, düşmənlərimiz 2 milli qəhrəmanımızı və aprel döyüşlərinin iştirakçısı olan 3 xüsusi təyinatlısının Interpol vasitəsilə axtarışa verilməsini tələb edir. Düşmən tərəfinin axtardığı 2 milli qəhrəmanımız 1992-ci ildə Tərtər rayonu Marağa kəndinin azad olunmasında igidlik göstərmiş keçmiş Qurtuluş taboru komandiri Şahin Tağıyev və aprel döyüşlərində fəal iştirak etmiş general leytanlarımızdan biridir. Hazırda hərbi xidmətlərini davam etdirdiklərinə görə general və 3 xüsusi təyinatlımızın adını çəkmirik. Əməkdar artist Gülbahar Şükürlünün vəziyyəti daha da pisləşib. Ailə üzvləri bir neçə gün bundan əvvəl başında onkoloji şiş taplan qarmon ifaçısının nitqini itirməyə başladığını deyib. Vəziyyətini stabil saxlaya bilmirik, xəstəxanaya getmir, qusmaları var. Səndələyir, nitqi itir, artıq heç kimi tanımır, yataqdadır, yerindən dura bilmir və vəziyyətə ağırlaşır, təzik və baş ağrıları artır, kəskinləşir, deyə bildirilib. Qeyd edək ki, maddi durumu yaxşı olmayan sənətçi xəstəxanaya getməkdən və əməliyyatdan imtina edib. Allah şəfa versin.